duyurulsun. Hürmetli tamaşaçılar, ekran karşısında bizi izleyen ve bir hafta boyunca yolumuzu gözleyen o değerli izleyiciler. Ben eminim ki bugünkü verilişin artık anonslarından siz bilirsiniz ki bugün veriliş inanılmaz derecede maraqlı olacak ve bir aparıcı kimi mən elə Naneli verilişinin növbəti silsilə o çox zövq aldığımız bölümlərindən biri olacaq ve bir tarix yaşanacaq bugün burada. Çünkü Azərbaycan Milli Estradasının təməlini qoyan, Azərbaycan Milli Estradasının banisi, Şöhrət ordenli, Azərbaycanın xalq artisti, dəyərli bəstəkarımız Niyamət Musayev dünyasına gedəcək. Sizə təşəkkür edirəm. O gözəl asamının ifasına mən qulaq astım. Təşəkkür edirəm. Hər birinizə, sizin rəhbərinizə də, özünə bəstəkarlıq. Borcumuzdur Niyamət müəllim. Və ansambl demişkən, təbii ki, ansamblin rəhbəri, dəyərli sənətkar Asif Kərimova. Ürəkdən alqışlar gəlsin. Bu dəyərli ansambl, Xaqan İnstrumental ansamblini də ürəkdən alqışlayırıq. Biri-birindən dəyərli musiqiçilər var burada. Və mən xüsusi olaraq hər zaman bunu vurğuluyuram. Elə bircə sənətkar Antik Seyidova burada təqdim edirəm. Hər dəfə verilişimizə Şamaxıdan gəlir və çox dəyərli sənətkarsız. Təşəkkür edirik bir daha sizə. Çox sağ olun. Mən bilirəm ki, bizi ölkə xaricindən izləyirlər. Yazılarınızı hamısını oxuyuram. Xüsusi olaraq da İrandan bizi çox izləyirlər. Rusiyanın bütün şəhərlərindən bizi izləyirlər. Amerikadan, Fransadan, Dubaydan, Ərəbistanın digər şəhərlərindən çox-çox təşəkkür edirəm. Çox sağ olun. Yəni, fəxr hissə keçiririk ki, hər halda mən bilirəm ki, bu verilişdə kənardan da hiss olunur ki, bu verilişdə nə qədər böyük bir əziyyət var. Nəinki buradakı bizim sənətçilər bunu görürlər. Yəqin ki, tamaşaçılar da bunu hiss edir ki, çox böyük bir zəhmət var bu verilişdə. Sizin bir o çox dolğun bir tərcümə halınız var. Bəli. Ulu Öndərin, Heydər Əliyevin sizin haqqınızda söylədikləri var. Və Niyamət Musayevin tərcümə halı. İzləyirik. Niyamətdin Cabbaroğlu Musayev 1 May 1940-cı ildə İmişli rayonunda anadan olub. Məktəb illərində gözəl səsi və istidadı ilə müəllimlərinin diqqətini çəkən Niyamətdin onların təklifi ilə bədii öz fəaliyyət dərnəklərində iştirak edir. 13-14 yaşlarında məktəblilər arası olimpiyada və festivallarda çıxışlar edib, dəfələrlə qalib olur. Məktəbi bitirdikdən sonra təhsilini Azərbaycan Dövlət İqtisad Universitetində davam etdirir. 17 yaşından profesional səhnədə olan gənc Niyamətdin 1965-ci ildə rayon mədəniyyət evində metodist və incisənət məsləhçisi işləyir. Bədii rəhbər vəzifəsinə qədər yüksəlir. 1966-cı ildə ilk dəfə Həbib Bayramova məsləhəti və dəstəyi ilə Əhməd Bakıxanovın rəhbərliyi etdiyi Xalq Çağı Alətləri Ansamblı ilə radioda Fonotekaya bir neçə mahnı yazdırır. Musiqiyə vurğun olan Niyamət Musayev 60-cı illərdən başlayaraq ifaçılıqla bərabər bəstəkarlıq fəaliyyəti ilə də məşğul olur. 1965-ci ildə Bəstəkarlar İttifaqına müraciət edir, mahnıları bəyənilir və nota alınması qərarı verilir. Özünü bəstəkar kimi də sübut edən gənc sənətçi illər keçdikcə dillərdə əzbər olan Daşlı Qala, Elə Bəndə, Nəğmə Olub Gecələr, Rüya, Dünya Sənin, Dünya Mənim, Körgən Qədər və digər nəğmələri yaradır. Niyamət Musayev sevgi nəğmələri ilə bərabər vətənpərvərlik, xalqın azadlıq arayı, döyüşkən ruhu haqqında da mahnılar ərsəyə gətirir. Səməd Vurğun, Bəxtər Vabzadə, Məmməd Araz və digər dəyərli şairlərlə iş birliyi qurur. 1968-ci ildə Niyamət Musayev Muğam 68 festivalında Zabıl Segah Muğamını ifa edir və ikinci yerin sahibi olur. Bu festivaldan sonra onu operaya dəvət etsələr də getmir. Qısa müddət sonra filarmoniyada çalışmağa başlayır. 1974-cü ildə Şahnaz Təsnif adı ilə Bəhram Nəsibovun Deyin Hardadır mahnısını ifa edir və bu ifa Niyamət Musayevin xalq tərəfindən daha çox sevilməsinə səbəb olur. Niyamət Musayev 1978-ci ildə Royal Vokal İnstrumental Ansamblini yaradır və bədii rəhbəri olur. Elə həmin ildə ansamblin ilk valı işıq izi görür. Röya Vokal İnstrumental Ansamblinin yaranması Azərbaycanda yeni tipli milli estradanın təməlini qoyur. Milli musiqimizlə Avropa musiqisinin sintezləşdirilməsinə və müasir səbqidə xalqa çatırılmasına xidmət edir. Sevilən sənətçi
bir neçə Azərbaycan filmində mahnılar ifa edib. Niyamettin Musayev Azərbaycanın bir çox xarici ölkələrində layiqincə təmsil edib. Zaman-zaman Mədəniyyət Nazirliyinin təşəbbüsü ilə cəbhə bölgələrində, hospitallarda da konsert proqramları ilə çıxışlar edib. Niyamettin Musayev 1998-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasının xalq artisti fəxri adına layiq görülür. 1 may 2000-ci ildə isə Şöhrət Ordeni ilə tərtif olunur. Bugün değerli sənətkar, sevdiğimiz mahnıların bəstəkarı Niyamettin Musayev qonağımızdır. Bəli, Zöhrə xanım Abdullayeva. Xoş gördük hamını. Başda Niyamettin müəllim olmaqla. Bugün Niyamettin müəllimin demək olar ki, yaradıcılığına toplaşmışıq. Bəli. Böyük müğənni, gözəl bəstəkar, gözəl insan. Hövsələli insan, mədəni insan, mən onu çox sevirəm. Yol yoldaşı da olmuşuq dəfələrlə, mahnılarını da sevirəm, insanlığını da bəyənmişəm. Hələ mən Niyamettin müəllimin ucadan danışmağın, ya kiminləsə konfliktdə olmağın eşitməmişəm. Heç kəsin də qəlbinə dəyməyib. Bəli. Heç kəsin. Bir dənə o... Nərddə o da bilməmişəm onu. Gözəl nərd oynamağı var. Niyamettin müəllim, gözəl nərd oynayır, gözəl Aha. yolluğu var. Nərddə o da bilmirəm də. Yox, qoşalıyır. Ona mən can sağlığı arzu eləyirəm. Səhnəmizdən, musiqimizdən nəfəsə əskik olmasın. Zöhrə xanım, siz hər zaman amin söylürük amin. Təbii ki, sizin söylədiklərinizə. Siz hər zaman o sevgi dünyasında nələr baş veribsə o zamanlar. Niyamettin Musayevi sevənlər siyasi çox olub, bilirəm. Bəlkə də özünün xəbəri yoxdur. Niyamettin müəllim hər zaman sevilən kişi olub. Aha. Öz oturub burada yalan demirəm. Sevilən kişi olub, hələ də sevilir. Çünki Niyamettin müəllimin janrı elədir ki, o tək estrada janrı deyil. Muğamatı dərindən bilir. Bəli, sevib-sevilib, amma onun sevgisi pünhan olub. Mən aşikar sevgisini eşitməmişəm, görməmişəm. Gözəl ailə başçısı olub. Aha. Niyamettin müəllim balaları ilə, nəvələri ilə nəfəs alır. Mən eşitdim. Sevənlər olub bir pərəstişkar kimi, amma onun qaranlıq sevgisi olmayıb. Bəli. Mən bir şey söyləyim Zöhrə xanım. Yeri gəlmişkən Röya qızınızı buradan salamlayıram. Öpürəm onu, barıma basıram. Və sizin bir plastinkanız vardı bizdə evdə. Adı da elə Röya idi. Və sizin orada geyiminiz o tərz. İndi məsəl üçün bəlkə kimsə moda falan deyər. Amma siz həqiqətən orada bir dəbli bir kostyumlarınızda bir şəkil vardı o plastinkanın üstündə. Və avazınızda elə bir ilahi bir avaz var ki, mən təbii ki çox-çox kiçiyəm bu haqda danışmağa. Bugünkü sənətkarlar, sənətçilər bu haqda danışacaq. Amma bir körpə kimi sizin zamanında o plastinkadan eşitdiyim mahnıların mənə bəxş etdiyi hissləri, duyğuları sizə çatdırmaq istəyirəm. Çünki bir uşağa nəyisə zorla sevdirmək mümkün deyil. Mümkünatı yoxdur. Bir uşaq dəcəldir, qaçar ora, bura. Amma bir Niyamettin Musayev səsi gəldi mən o neçə yaş, çox kiçiydim, dəqiq yadımdadır ki, çox-çox kiçiydim. 4 ola bilərdi, 5 ola bilərdi. Amma sizin o Röya mahnısındakı avazınız, o bambaşqa bir dünyaydı və çox fərqli idi. O qədər fərqli idi ki, və bu yeni bir üslub mümkün deyildi ki, ayırmaya sanki bu başqa bir üslubdur, bu başqa bir dünyadır. Niyamettin Musayev dünyasıdır. Zöhrə xanım, kimdən oxuyacaqsınız bugün? Turalla oxumaq istəyirəm. Tural, Tural, xoş gəldi söyləşimizə. Tural Ağayev. Axşamınız xeyir olsun. Mən çox şadam ki, Zöhrə xanım məhz mənlə duet ortağı olacaq inşallah. İnşallah gözəl olar. Və biz bugün Asif müəllimlə belə bir şey düşündük. Təbii ki, Niyamettin Musayev repertuarında sevdiyimiz mahnılar çoxdur. Belə bir şans verdik ki, tamaşaçılar da ekran qarşısında bizi izləyən, bizi sevən tamaşaçılara biz də Niyamettin Musayevə olan sevgimizi belə çatdıraq. Sizin mahnılarınızı 2-2, 3-3 ifa edək bugün. Necədir təklifimiz?
kim qurtardı əcəl kimi kələkdən Bir gün hamı keçməlidir ələkdən ay balam Heç bilmirəm nə əksilir fələkdən Peşiman etməyə güləndə məni Şəmşiri doyuzlanacağımı bilmədim Fikri nədir? Yanacağımı bilmədim Hesab dəftərindən Siləndə məni Məni Yazmam hara dərdim Özləm hara yazım Dərdimi aynanı hara yazım Ömrümün ey sevgi payı A belə yanıma qara yazım Ölürəyim, ölürəyim Bir şirin
gül dünyasına güzel şeyler. Sizin de çok sağ olun, çok teşekkür ederim. Vətənin keşiyində dayanan əskərlərimizə həsr edilən bu mahnı bütün tamaşaçıları təsirləndirdi. Birazdan Atları Yəhərliyin filminin soundtrack-ı və yeni duet ilk dəfə. Birazdan Nanəlidə. Gülyana xanım Məmmədova, xalqın çox sevdiyi sənətkar. Xoş gəldiniz verilişimizə. Xoş günlərdə görüşək həmişə Nanəlidə, gözəl sənətkarlarla. Bax, bugünkü kimi. Yaxşı yadımdadır ki, biz Moskvaya birgə təyarədə uçanda mənə dedi ki, Gülyana xanım, bir gözəl bir mahnı yazmışam. İstəyirəm sən onu oxuyasan. Sizin səsinizə, siz bacıların səsinə çox gözəldir. Elə ürəyim demişə sizi tutmuşam. Mən tənbəl də onu axıra çıxmadım oxuyub. Axırda gördüm özü gözəl, öz bəstəsi olduğu üçün gözəl aranjimanda oxudu. Oxuyandan sonra Niyamətdin müəllimdən bir neçə il sonra onu eşidəndə dedim elə yaxşı ki oxumamışam. Özündə o qədər şirin, o qədər məlahət alınıbdı ki. Ona görə də mən elə sizdən sonra oxusam yaxşıdır o mahnını. Bir Fadiyə Segah verə zəhmət olmasa. Gülyana xanım belə sürprizlər olur həmişə verilişimizə. Sağ olun. Ola bilər mən sözlərini yerini səhv deyə bilərəm. Özü Niyamətdin müəllim özü demiş sözlərini. Hə. Zərim xan Yaqub, Allah rəhmət etsin. Bugünləri Sevinç Sarıyeva ilə oxuyacağım əməkdar artist ki, hansı ki o mahnını da seçmişik ki, Niyamətdin müəllimdən sonra ilk olaraq o mahnıya müraciət edən Gülyaz xanımla mən olmuşam. Həmişə biz cüt oxumuşuq o mahnını. Bugün Sevinç xanımla oxuyacağım. Gülyaz qısqanmasın evdən. Gülyaz xanımı salamlayırıq buradan və hər zaman verilişimizə gözləyirik. Sizin elə bil 97-98-ci illərdə özündən icazə alaraq biz o mahnıya müraciət elədik. Hansı ki Atları Yəhərləyən kino filmindən Emin Sabitoğlu musiqisinə Eyvaz Borçalının yazdığı Anama Deyin mahnısı. Bəli. Onun rejissoruna da Əbdül Şeyx Əbdülə də bir salam göndərək. Bəli, salamlayıram. Sağ olsun ki Əbdül o vaxtı dəvət edib məni çəkib o filmə. Elə yeri gəlmişkən filmdən də bir parçanı izləyək. Anama deyin, anama deyin, balası gelen dağlardan gözleri güler, güler, güler. Dağlara değin, dağlara değin, çekmesin birden dumanla perden, dözmerem derden, derden, derden. Filmdən də bir parçanı izlədik. İndi hala Asad o mahnını bir dəyişdirəcək burada. Və dəyərimiz Azərbaycanın çox sevdiyi sənətkarlardan biri Sevinç xanım Sarıyeva. Sizi də uzun zamanda görmürdük. Xoş gəldiniz verilişimizə. Çox sağ olun, təşəkkür edirəm. Hər bir kəsi burada ayrı-ayrılıqla salamlayıram. Xüsusən sizləri. Niyamətdin müəllim, sizə can sağlığı arzulayıram. Həmişə yaşayın, yaradın. Keçən dəfə Bolqariyada olanda oradan izlədik. Çox salamlayıram burada. Salamlayıram orada bizim bütün azərbaycanlılarımızı. Böyük bir heyətlə getmişdik, hətta bizim buradan bizim qadınlar cəmiyyətimiz. Orada izlədik bu verilişi, alim müəllimlə bağlı olan verilişi. Çox böyük bir səsküyə səbəb oldu. Hətta yerli Bolqarlar var idi ki, valla heyran olmuşdular.
Və eləcə də Almaniyadan yanımızda almanlar vardı ki, çox böyük bir zövqlə qulaq asırdılar. Bizim hər bir sənətkarlarımıza ayrı-ayrılıqda. Mən bir şey qeyd edeyim, orada Mürələmi xüsusi qeyd edeyim ki, Mürələmi çox-çox xoşlarına gəldi həddindən artıq. Bəli. Mən onu qeyd edəməyə bilmərəm. Bəli. Yəni, mənim üçün əzizdir, doğmadır burada. Bugün elə bir mahnı ifa edəcəksiniz ki, çox çətin bir mahnıdır. Həddindən artıq düşünürəm ki, çətin mahnılardan biridir. Anama deyin mahnısı, həqiqətən də orada... Emin Sabitoğlu, Eyvaz Borçalıdır və sonra ikinci mahnımız da olacaq bizim Gözlərin Aladır Yer. Ah, İnşallah. Dalıcanda ritmik bir mahnı ilə davam edəcək. Buyurun səhnəyə. Anama deyin Anama deyin Balası gələn Dağları gələn Gözləri gülər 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 Anama deyin Gözleri güler, güler, güler. Dağlara değil, dağlara değil. Çekmesin bir de. Güzel bir güzel dünya Bir hava kazacak
Ve hörmətli tamaşaçılar, bir daha ürəkdən alqışlayırıq Gülyana xanım Əhmədova və Sevinç xanım Sarıyeva. Ve indi elə Niyamətli müəllimin bəstəsi olan Küsmə Yar mahnısından bir parça dinləyək mi? Sözləri Rəsul Rzaya və bəstəniz, sizin bəstəniz olan bir mahnı dəyərli iki sənətkarın ifasında. Buyurun. Çiçəklər. Görürsünüz sizə bəli, rənglər uyğun gəldi. Təşəkkür edirik. Hər iki müğənniyə də mən təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox gözəl ifadə. Özünə məxsus tamaşaçı sevgisi qazanan və çox-çox sevilən Mətanət xanım Əsədova. Xoş gəldiniz verilişimizə. Təşəkkür edirəm Nanə xanım. Bu gözəl verilişiniz yenə də daimi sevimli, uğurlu olsun inşallah. Bugün çox həmişə olduğu kimi Azərbaycan xalqının sevgisini qazanmışsınız, amma bugün də çox suab qazandınız ki, böyük sənətkar, əvəzsiz gözəl insan, çox mədəni insan, böyük bəstəkar, hər zaman insanlığına, mədəniyyətinə heyran olduğum Azərbaycanın xalq artisti, böyük sənətkarı Niyamətli müəllim, sizi salamlayıram. Allah sizə ömür versin. Siz bunu kimdən oxuyacaqsınız? Eldəniz müəllimlə.
Niyaməddin müəllim sənətə gəlməklə yeni oxumaq üslubu gətirdi. Yeni, bəli. Nə bilim, yeni hamı doğrudan da çox belə təşvişə düşdü ki, bu nə səsdir, bu necə oxumaqdır, necə, yəni millilik də var, estrada da var. Mənim müsbət cəhətim ondadır ki, estrada var idi. Aha. Amma saksafon, turba, başqa alətlər idi. Yəni, bu müğənnilərin səsinə düşməyən nəğmələr idi. Aa. Amma mənim gətirdiyim janr milli ruhda da və müğənnilə yoğrulmuş bir müasirlik janrıdır. Yəni, bunların gözəl səsinə ifa olunanda daha da gözəlləşir. Cennetinden Adem'in
qalan dünya. Gündən bin bir hava çaldı, gündən bin bir hava çaldı ya. Cahangirler yola saldı, Süleyman'a sen kalmadın, Süleyman'a sen kalmadın. Yalan dünya, yalan dünya, hey boşalıp dolan dünya, dolan dünya. Thank you.
Ulu Öndər Heydər Əliyevin Dünya Sənin, Dünya Mənim mahnısı haqqında söylədiyi dəyərli fikirlər yalnız Nanəlidə. Birazdan. Dünya sənin, dünya mənim, mənim. O şedevrdi bəli. Və tamaşaçıların gözlədiyi Şahnaz Səsnifi. Birazdan Nanəlidə. Dünya sənin, dünya mənim mahnısı haqqında Heydər Əliyev adına Respublika Sarayında Süleyman Rüstəmin xatirə gecəsi keçirdikdən sonra Ulu Öndər Heydər Əliyev səhnə arxasında fikirlərini belə bildirib. Nə yazırsan yaz, nə oxuyursan oxu, dünya sənin, dünya mənim dəyişilməz. O şedevrdir. Bu Ulu Öndər Heydər Əliyevin sözləri idi, fikirləri idi. 2000-ci ildə, may ayının 31-də Ulu Öndər Heydər Əliyev Niyaməti Musayevi Şöhrət Ordeni ilə tərtif edib, 60 yaşı münasibəti ilə ona təbrik məktubu göndərib və bu haqda tədbirlərin birində də danışıb. Və sujeti hazırlamışıq, bərabər izləyək. Sənət Yavazımlar, bir nur çilədiniz. Evet. Biz dünya sevinci başlıyoruz. Ben de yetip gitmiştim de. O bir daha sonuçta dediler ki Niyamaddin biznesle meşgul olur. Dedim ne tarz o biznesle meşgul olur. Gelip okumalıdır. Ben buna taze gelen de 93. yılda soruştum sana. Dediler ki Niyamaddin ta okuma atıptı biznesle meşgul. Dedim öyle şey olmaz. Niyamaddin okumalıdır. O vakta yazımda aldım ben orada. O Bəxtiyar Babzadə, Məhməd Arazına söhbət edəndə mən dedim ki, indi də xalq artist oldum. Özə yox mahnıları özü yazır. Özü kim yazır yazır mahnıları özü yazır. Ama ne yazırsan yaz, ne okursan oku. Dünya senin, dünya benim. Değişirmem. Değişirmem. O şedevrdi böyle. Sözler de güzel sözlerdi. Ama musikin de sen güzel yazmışsın. Aziz dostlar. Halk artisti Niyaməddin Musayevin 2 gün bundan öncə 60 yaşı tamam olub. Mən onu Şöhrət Ordeni ilə təltif eləmişəm. Və təbrik məktubu göndərmişəm. Bugün bir daha sizin yanınızda onu təbrik edirəm. Ona yeni-yeni uğurlar arzulayıram. Və yaxşı-yaxşı mahnılar arzulayıram. Ne yaxşı yurdunda varsan, duyan könül. Yüzü nurlu bir insansan, el atası, el atası. Devam edirik hürmet tamaşaçılar ve bugün Niyaməddin Musayeva, değerli sənətkarımıza təqdim edəcəyimiz növbəti bir sürpriz olacaq. Əslində bu tamaşaçılarımız üçün sürprizdir. Niyaməddin Musayev elə bir sənətkardır ki, məhz elə Musayevlər, onlar da Azərbaycan musiqisinə elə dəyərli bəstələr bəxş etməkdə davam edirlər. Nə olar Allahım ayırma bizi, bir aləm var. Cafar Musayev bir ürəkdən alqışlayaq birinci. Cafar müəllim, bilirsiniz sizə nə qədər böyük sevgimiz var, Azərbaycan xalqının böyük sevgisi var. Çünki o qədər gözəl, dəyərli bəstələr bəxş etmişsiniz ki, yəni elə bir Azərbaycan övladı yoxdur ki, sizin bəstələrinizi sevməsin. Və Cabbar Musayev dəsti xətti seçilir və sevilir. Elxan Şirinov, Elxan müəllim, salamlayıram sizi. Cabbar Musayev qonaq gəlib bizə Hikmət Aslanovla və çox da yaxşı tanıdığım İntizar qonağımızdır. Əvvələr qrupda fəaliyyət göstərən, amma təbii ki, gitar ifaçılığına görə İntizar həqiqətən də öz sənətində çox peşəkar, həm gözəl ifaçı, həm də gözəl gitar ifaçısıdır. İntizar, xoş gəldin. Sizin Nanəlidə ümumiyyətlə görmək bambaşqa bir əhval-ruhiyyədir. Və Kerem xan, bugün kimlə duet oxuyacaqsınız? Mənim sənət dostum deyərdim, sənətkar dostum
Məktəb yoldaşım Zakir Əliyev. Bəli. Zakir müəllim, xoş gəlmisiniz və Zakir müəllim gözəl sənətkardır. Çox şadam ki, bizim gözəl sənətkarımız Niyaməddin Musayevin gözəl nəğmələrini dinləyirik və qulaq asırıq və çox şadam ki, bu gecədə mən də iştirak edirəm. Onu deyim ki, Niyaməddin müəllimin ümumiyyətlə uşaqlıqdan mən çox istəmişəm. Uşaq idim, bizim kəndimizə Niyaməddin müəllim toya gəlmişdi. Bizim evimizdə də olub hətta Niyaməddin müəllim. Allah sizə can sağlığı versin Niyaməddin müəllim. Və Niyaməddin müəllim xoşbəxt sənətkardır ki, həm də bayaq siz qeyd elədiniz imzalı nəğmələr. Bu, bilirsiniz, hər sənətkarın bəxtinə düşmür ki, gözəl nəğmələr Tanrı tərəfindən ona verilsin və o onu yazsın və o bütün insanların qəlbinə girə bilsin o musiqilərlə. Niyaməddin müəllimə olan sevgisindən onun bir gözəl bir bəstəsini də lent aldırıb Zakir. Sözləri Tufan Tərlan oğlunundur. Mən salamlayıram efir vasitəsilə və musiqisi Niyaməddin müəllim Musayevin. Bir balaca mümkündür, səyir işlərdik bəlkə. Onu xanım, təşəkkür edirəm vurguladığınız üçün. O qədər həyəcanla danışdım ki, boğazım qurudu. Gözlə qayıdacağam. Saçlarında ellerini iz yeri, dudağımda dudağının köz yeri, yüreğimde o güzeli öz yeri. Deyir gözler beni kaydıracağım. Kederden, güsseden çatılan kaşlar, gözlerinden akan leysan yağışlar. Kederden, güsseden çatılan kaşlar, gözlerinden akan leysan. Arkanca dikilen nemli bakışlar, değir gözler beni kaydıracak. Arkanca dikilen nemli bakışlar, değir gözler beni kaydıracak. Değir gözler beni kaydıracak. Zakir müəllim, siz Azərbaycan çox-çox dəyərli sənətkarısınız və Allah o səsinizi qorusun. Hər dəfə siz bir mahnı ifa edəndə mən bilirəm ki, sizin öz təqdimatınız var. Siz heç vaxt təkrarlamırsınız. Hətta orijinal bildiyimiz mahnılarda öz Zakir Əliyev bir imzası ilə, dəstxətti ilə çatdırırsınız. Və Allah Taala sizə elə bir qırtlaq, elə bir boğaz, elə bir o edirsiniz. Onu bilmirəm daha da nə deyirlər. Allah Taala onu elə bəxş edib ki, sizə bambaşqa bir dünyada və o qəlbinizin o gözəlliyini, o səsinizin avazı ilə də çatdıra bilirsiniz insana da, hər sənətçiyə, sənətkara da o qismət olan bir şey deyil. Alqışlarımız da Zakir Əliyev, Görüm Kərimova. Thank you.
çemenime. Nalılar dünyasına aparaydım seni ben. Nalılar dünyasına aparaydım seni Rüya, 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 rüya.
dünyasına bu gözəl çəkilə Könül xanım çündür. Sizlə gözəl Mahmud İfayətli, Zakir Məlim. Çox sağ olun. Zakir Əli və Könül Kərimova, təşəkkürlər. Bizə tamaşaçılar Instagramda yazın, xüsusi olaraq vurğuluyorlar ki, solo ifa istəyirlər. Və bugünkü solo ifa Mirəlləm Mirəlləmovdan gələcək. Mirəlləmlə bugün gözəl bir solo ifa işləyəcəyik. Bu verilişə hazırlanan zaman, bu verilişdə çox-çox istəyirdim ki, ümumiyyətlə Niyamətli Musayev repertuarından bu mahnı olsun. Və cəbhə bölgəsində Azərbaycanımızın keşiyində dayanan əskərlərimizə bir qucaq da olsa bu isti salamlarımızı göndərək. Allah vətənimizi var eləsin, Allah Azərbaycanımızı var eləsin, vətənimizin keşiyində dayanan əskərlərimizi var eləsin, Allah sizi qorusun. Yolunuzu gözləyən anaları Allahdan səbir diləyirəm və sağ salamat necə göndərmişsiniz evladlarınızı. Elə də inşallah Allah Taala sizə onları nəsib etsin ki, elə də qarşılayasınız evlərinizdə, şəhid anaların da qarşısına baş əyirik. Və Mirəlləm, mən istəyərdim ki, salamlayasınız siz də təbii ki, tamaşaçıları və Niyamətli müəllim haqqında dəyərli fikirlərinizə söyləyin və mahnı da siz elan eləyin. Buyurun. Mən də salamlayıram sizin ana xanım, çox sağ ol deyirəm və bugün oradan böyük sənətkarımız Niyamətli müəllimin işığına yığışmışıq bu gün. Mənim üçün də böyük fəxirdir. Mən uşaq yaşından bizim evdə də çox qulaq asıblar. Mən ən çox qulaq asdığım mahnısı Şahnaz təsnif olub. Bugün ifa edəcəyim mahnı Talandı Torpağımız musiqisi Niyamətli müəllimə Talandı Torpağımız aiddir. Sözləri Bəxtiyar Bahabzadə. Keşiyində dayanan əskərlərimizə həsr edilən bu mahnı bütün tamaşaçıları təsirləndirdi. Birazdan və tamaşaçıların gözlədiyi Şahnaz təsnifi birazdan Nanəlidə. Thank you.
Tamaşaçılar da sizi ayağı üstü alqışladılar. İnanın ki, qəhərdən boğuluram indi. Allah Ta'ala vətənimizi qorusun. Allah Ta'ala inşallah tezliklə işğal altında olan torpaqlarımızı özümüzə qaytarsın. Yenə də söylüyorum, buradan dönə-dönə söylüyorum. Bu mahnını elə məhz cəbhədə hal-hazırda vətənimizin keşiyində dayanan oğullarımıza göndərdik, analarımıza göndərdik, şəhid analarımıza göndərdik. Niyamətli müəllim, bu... İnanılmaz dərəcədə gözəl bir əsərdir. Və Asif Kərimova, gəlin bu alqışları ürəkdən Asif Kərimov üçün gəlsin. Xaqan instrumental ansambl üçün, çünki inanılmaz dərəcədə çox-çox təsirləndim. Bilirəm ki, bu mahnı tez bir zamanda Türk dünyasında da bilirəm ki, şöhrətlidir. Yenə də elə Mirəlləmin nəfəsində də yeni bir şöhrətinə qovuşacaq. Növbəti duet. Azərbaycan Respublikasının çox dəyərli sənətkarı, dəyərlimiz Nuriyə xanım Hüseynova Azərbaycan Respublikasında gəlmişsiniz təzə səfərdən və xüsusi olaraq da bilirəm ki, ölkə xaricində də nanəyər verişini çox izləyirlər və bugün Niyamətli Musayev işığına toplanmışıq. Proqramda gözəl mahnılar yer alır, hər dəfə baxıram fərqli Azərbaycan gözəl sənətkarları buraya dəvət olunur, ya bəstəkarlar, ya müğənnilər, karifeylərimiz və bu da bizim üçün böyük bir fəxarətdir ki, onlarla ünsiyyətdə oluruq və onların əsərlərini onların yanında canlı olaraq ifa eləmək də bir məsuliyyətdir. Və onu söyləyim ki, səfərlərdən danışdıq. Mən Türkiyənin 10 dənə şəhərində, belə deyərdim, səfərdə oldum. Azərbaycan Qarabağ həqiqətlərinin tanıtımı Xocalı faciəsini orada 25 illiyinə həsr olunmuş proqramlara qatıldım və proqramın sonunda sadəcə bir söz eşidirdim.
Bizim Azeri kökenli türklərin orada yer alması, vaxtilə gedib yer alması və orada yaşayan insanlarımız hamısı yaxınlaşırdı. Sadəcə bir söz deyirdilər ki, həftə sonunu səbirsizliklə gözləyirik, Nanəli proqramını izləyirik, hamınızı çox sevirik. Nə yaxşı ki, bu gözəl veriliş var və bizim dədələrimizin bizədir, zümzümə etdikləri Azərbaycan çox əski sənət xalq musiqilərini orada oxutdurursunuz, bizim də gəncliyimizi yadımıza salırsınız və sizə xüsusi bir salam göndərdilər və mən də onlara dedim ki, bu təşəkkürü bizə eləməyin, bu təşəkkürü öncəliklə Nanəli verilişinin müəllifi və aparıcısı olan Nanə xanıma və bu verilişi bütün dünyaya yayımlayan ATV kanalına təşəkkür eləyin. Çünki o olmadan bizi görə bilməyəcək. Siz olmadan biz də dünyaya çıxa bilmərik. Bəli, ATV kanalının həqiqətən də bu layihə üzərində çox böyük əziyyəti var. Və görürsünüz ki, burada müşahidə çox önəmlidir. Və xüsusi olaraq da Asif Kərimovu da dəfələrlə vurğulamasını. Və siz bugün kimlə oxuyursunuz? İlkin bəylə ifa edəcəyik. İlkin Əhmədov Azərbaycan Respublikasının çox dəyərli səslərindən biri. Azərbaycan səhnəsi məcnunu. Təşəkkür edirəm Nana xanım. Bu dəyər verdiyinizə görə mən də hər kəsi ürəkdən salamlayıram. Bu gözəl gündə bizim artıq o sağ vaxtında əfsanələşmiş sənətkarımız məsuliyyətli bir bəstəni ifa edəcəyik. Təbii ki, Nəmədin müəllim o bəstənin möhürün qoyub, yəni o gözəl bəstənin deyin hardadır, Şahnaz təsnifi. Bəli, Asif müəllim də bilir ki, Niyamətdin müəllim təməlli qoyub aranjmanına mahnıların. Yəni, siz elə Şahnaz təsnifini Kəzban xanımdan sonra onu aranjman olunmuş bir tərzə təqdim etdiyiniz üçün o bambaşqa bir avazda qəbul olundu, tamaşaçılar tərəfindən sevildi. Təbii ki, Kəzban xanım dəyərli sənətkar, böyük sənətkar tərəfindən də Şahnaz təsnifi bir başqa sevilirdi, amma sizin aranjmanınızla Şahnaz təsnifi tamam bambaşqadır. Və bir də çox gözəl sevdiyim bir nəğmənin Tofiq İsmailovun sözlərinə bəstələmiş Nəmədin müəllimin öz bəstəsi olan Gülüm harda qalmışsan. Buyurun səhnəyə.
o şarkıma. O şarkıma yaz, öter kuşlar dilinden. Dön sermaya bir mevsimin yılında. Dön sermaya bir mevsimin yılında. Gir köl. Birazdan kesme şikeste Naneli'de. Birazdan kesme şikeste Naneli'de. Thank you.
Çeklersinin Nuriye Hamsinova ve İlkin Əhmədov. Bize tamaşaçılar Instagram'da yazın. Hansı mahnıları işitmək istəyirsiniz? Ve bilirsiniz ki, bunu nəzərə alırıq. Mətanət xanım Əsədovanın ifasında Kəsmə şikəsi oxunacaq. Yeah.
heç kəs qınamaz. Gəl ay utamadı, haqda vurdu. Yanıram, yanırayım. Yanıram, yanırayım. İçi doludur, dərd verəm, qanırayım. Qanırayım, oy, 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 oy. Qanırayım. Thank you.
Mən qarşısında bilirəm ki, tamaşaçılar ayaq sesi alqışlayır. Gül Dünyası bu çəkilərdə sizindir. Təşəkkür edirəm. Çox sağ olun, Ətən xanım Əsədova. Azərbaycan Dövlət İqtisad Universiteti. Xoş gəlmişsiniz. Və Şuşa Humanitar Kolej. Xoş gəldiniz verişimizə. Hörmətli tamaşaçılar, biz bugün artıq yekunlaşdırırıq verilişimizi və sonda Niyamətdin Musayevin repertuarında çox sevdiyim bir mahnını sizə təqdim edəcəm. Əslində, bugün istədik ki, bu mahnı ifa olunsun, amma mən düşündüm ki, elə Niyamətdin Musayevin səsində, avazında, sonda yekunda o mahnını elə klip olaraq təqdim edəcək, Niyamətdin Musayevin dəyərli şəkillərini görəcək, görüntülərini görəcək. İntizarda saxlayacağım sizi və bilirəm ki, çox-çox sevdiyiniz bir mahnıdır. Bambaşqa bir dünyadır mahnı. Və mən sonda təşəkkürlərimi bildirmək istəyirəm. Bura studiyaya gözəl çiçəklər gəldi. Gül Dünyasına təşəkkürümüzü bildiririk. Ən gözəl çiçəklər Gül Dünyasına məxsusdur. Özəl günlərinizdə, xeyir günlərinizdə və ümumiyyətlə bağlarınızı əgər bəzəyirsinizsə və artıq yaz, yay gəlir, mövsümdür bağa birər gəzdirməyə, o zaman Gül Dünyasının zövqlü insanlarına müraciət edin. Onlar tez bir zamanda o bağdakı o ab havanı da dəyişdirəcəklər. Geyimə görə isə təbii ki, Yeganə xanıma mən təşəkkürümü bildirirəm. Uzun illərdir xanımlara xidmət göstərən çox zövqlü bir məkan var. Yes Modalar Evi. Yes Modalar Evi ümumiyyətlə Azərbaycan sənətinin çox tanınmış gözəl xanımları ilə çalışırlar. Orada çalışan insanlar çox dəyərlidir. Yeganə xanım başda olmaqla Renatı da buradan təbii ki, modelyer, dizayneri salamlayıram. Ötürəmə təşəkkür edəm bu gözəl ibas üçün. Saç düzümünə gəldikdə isə Estelita. Azərbaycanda uzun illərdir. Estelita, yəni mən bilirəm ki, bu ismi, bu adı duymayan kəs yoxdur. Və Estelita'da çox peşəkar insanlar çalışırlar. Saç düzümü, saç boyası, ümumiyyətlə, hər hansı bir zövqə sahib olan bir insan, əgər həqiqətən də yaxşı illərin təcrübəsini qazanmış usta axtarırsa, Estelita müraciət etsin və xüsusi olaraq da Pərvaniyə saç ustasına təşəkkürümü bildirəm. Və makyaja görə, son zamanlar makyaj ustamı dəyişmişəm, Əfsanə xanıma təşəkkürümü bildirəm. Estelita'ya alqışlar gəlsin. Hörmət tamaşaçılar, verilişimizlə bağlı şəkilləri görürsünüz. İnstagram səhifəmizdə Naneli verilişində baş verən kadr arxası məqamlar və şəkillər ən gözəl fotoqraflardan biri, yəni Azərbaycan Bakının əsas fotoqraflarından biri olan Ratmir Şərifova məxsusdur. Hörmət tamaşaçılar, ölkə xaricindən bizi izləyən dəyərli azərbaycanlılar, sizinlə sağlaşırıq, amma sağlaşmazdan öncə söylədiyim kimi, dəyərli sənətkar Niyamətdin Musayevin ifasını bir mahnı işləyəcək. Niyamətdin mənim, çox sağ olun. Mən sizə dəyərin təşəkkürümü bildirəm. Allah Taala sizi var eləsin. Allah Taala sizin ömrünüzü uzun eləsin. Və bu həyatda ürəyinizdən hər hansı bir arzu keçirsə, mütləq ki, həyata keçsin inşallah. Və bilirəm ki, Niyamətdin Musayevin bambaşqa bir dünyası var. Amma o sənətkar dünyanızda bizə hər zaman sənətkarlara məxsus olan bir özəllik var. Sadəliyinizi bizə bəxş etdiyiniz üçün sizə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun, var olasınız və bu alqışlar sizindir. Çox təşəkkür edirəm, çox sağ olun. Mən dözülmə ağrılara, acılara tahib edirəm. Şeytandan ümid umuram. İblisə xitab edirəm Ürəyimin al qanını döndərib kərab edirəm Başıma çəkib içirəm Səni unutmaqdan ötürü Arzumu kəsib içirəm Səni unutmaqdan ötürü Rüyalara meyil edilər Bəlkə yadımdan çıxasa Ya hayalısan, yuxursan Öz özümlə dönüşürəm
seni unutmadan ölürüm. Kabul verin